Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram, dəyərli qardaşlarım, bacılarım. Biz bugünə olan ikinci videomuzu çəkirik. Çəkilişimiz 23-cü evimizdədir. Kəhli bibimiz üçün tikilən evimizdə. Burada gedən gözəl işlərimizi sizlərə çəkirik, göstəririk. Görürsünüz, hər gün hədiyələrlə gəlirik, hər gün. Var olsun millətimiz, var olsun xalqımızın dəyərli İnsanları, Şəhli bibi, biraz da yaxın gəlsən, nə gözəl olar. Xoş gördük sizi, necəsiniz? Sağ olun, yaxşı. Bugün də hədiyə gətirmişik sizə, hədiyələrimizi dünəndən paltardır, yarısı. Almaz bibi oğlanların üçün qoyubdu, baba paltardır, almaz bibi qoyubdu. Allah kimək olsun, var olsun, sağ olsun. Allah canlarına deyməsin, göndərənlərin də, gətirənlərin də. Allah nə cür deyim? Allah sizdən də razı olsun. Bunları da çıxart, bunlar da qavqaşıqdır. Bunları bir çıxart bibi. Rusların xalası pay edibdi, var olsun. Allah köməyi olsun. Pay çox olsun, Allah min əvəzin deyilsin. Bəh, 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 bəh. Allah onu Allah köməkləri olsun, Allah canlarına dəyməsin, maşum eləyənlərin, Allah fəryadlarına çatsın, göndərənlərin, nəzür deyimi, Allah var eləsin, onlar maşum eləyir, Allah da onlara kömək olsun, sizinlə belə ballarını Allah xoşbaxt eləsin. Təşəkkür, Allah razı olsun, qəşək iki dənə qətdən də əzlərim, bax birinə bibi, qəndini, konfetini qoyarsan, birinə şəqalatını, dolarımız rahat çay içə. Və mən sakit ustaya Rus demiş, aqromlu təşəkkürümü bildirirəm. Valla hörmətli izlədilər. Görün nə qədər gözdən, könüldən uzaq düşmüş insanları biz ayağa qaldırırıq, tanıdırıq, dirçəldirik. Görün bu cür sənətkar, hörmətli izlədilər, bu cür əl işi olan, bu cür bacarığı, qəbiliyyəti olan birisi Uff, Allah, sağ qurban olun, batıf, batıf, yəyə dərdindən batıf. Bu cür gözəl bir əl işi olan bir sənətkarımız qalıbdır, nətər deyimi, bir Mustafa Ağalı kəndinin bataqlığında. Ay, belə sənətkar acı mı qalar mı, ay kişi, ay dostlar, belə sənətkar acı mı qalar, bəh, bəh olsun. Gözəl izləyicilər, bəh, bəh olsun, bax, artıq biz küləkdən də, yağışdan da, gündən də qorunduq. Dediyimiz kimi, indi şurupumuz qutarıbdır, gedirdilər şurup almağa, bax buranı da, yəni gördüyünüz kimi, əzizlərim, sol tərəfdə, bax eyni ölçüdə, profillə bu vəziyyətdə dəmirlə vurulacaq ki, külək, yağışlı külək olanda vurmasın. Aşağıda dediyim kimi, görsünüz, sakit yerində qoyub, bir daş hörləcək altdan döv bir tərəfi. Yerinə də istiyaşqa veriləcək, olacaq bura gözəl bir sığınacaq besedka. Arif əfəndi var olsun, sakit qardaş sağ olsun. Elmirə bacı, Talih balamızın anası 500 rublda dünən sağ yollayıbdı. Allah razı dəftərə olsun. Dəftərə yazmışam hesabını. Allah razı olsun. Oradan götürüb, pul şəkilində verərəm sənə. Allah milyon qat əvəzini versin. Amin Allah. Allah onlara dəyməsin, can sağlığı versin. Allah onlara uzun ömür. Nə tədim, əllərindən öpürəm, qurban olaram onlara, nə yaxşı ki siz varsınız, böyük ailəmiz. Qadan alıram, amin. Allah sizlərə can sağlığı versin, amin. Allah tala başınızda saxlasın, oğuzda balalarınızı, amin. Allah sizin balalarınıza can sağlığı versin, özünüzə də uzun ömür. Nə tədim, əlinizdən öpürərəm, qabağınızda ölüm, baş əyirəm sizə, canım sizə qurban olsun, Allah sizləri var eləsin. Can, əziz əfəndi, izləyicilərim, sizləri hamınızı öpüb bağırıma basıram. Can, Arif əfəndi. Eyşən qardaş, içində sən olmaq şərti ilə Allah o iki balanı sən başında dağ eləsin. Amin. Allah sənə nə niyyətin, nə arzuların var, hamısını Allah Teala yerinə yetirsin. Amin. Təşəkkür edirəm, Allah sümləmizdən razı qalsın. Işığımız indi sönübdü. Işığın sönməyi, yanmağını gözləyirik ki, profilləri üdüzə calıyaq. Yerdə qalan işimizdə görək, qurtaraq. Bəli, əzizləri, bax bu formuda, bu qaydada artıq bax bizim besedka sığınacağımız oldu. Hə, indi izləyicilər deyəcək bu nə kadrı da yaşayan, qəfildən kadrı dəyişdi.
Hörmətli dostlar, Kətərbaraqın işığını söndürdülər, axşam yanacaq. Pat stansiyada iş getdiyi üçün Kətərbaraq kəndinin işığını axşam verəcəklər. Ona qədər də bir beynimə qərar gəldi. Neçə vaxtı tamaşaçılar da yazırlar, pozurlar ki, kaşı Elşən qardaş, bax bu dəmiri sona can etmiş olardın, nə gözəl olardı. Bu günlərim həyatıma risk edib bu işi həyata keçirdəcəm. Lider inşaatla danışmışam, hörmətli dostlar. Lider inşaatla 3 aylıq, yəni ayda 500 manat verməklə. 3 aylıq danışmışam. Buranın materialını götürüb, bax, bugün sabah buranı düz yerdə qalan hasarını çəkib başa çatdıracaq. Cəsarət, sakit, Arif əfəndi var olsun. Bu işdə mənə fiziki kömək edirlər. İnşallah mən Elşən qardaşlar da bunun əvəzini artıqlaması ilə çıxaram. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz, Allah sizləri qorusun. Allah sizləri var etsin. Cəsarət, sakit, Arif deyir ki, əfəndim, çəkilişə götürmə, kimsə pis başa düşər, tamaşaçılardan kimsə yanlışlıq başa düşər, deyərlər Elşən Arifə, nə bilim, cəsarətə, sakitə əziyyət verir. Mən isə bildirdim ki, qətiyyən belə fikirdə olmayaq, kim necə başa düşür düşsün. Bir-birimizə kömək edirik, əl atırıq. Sabah Arif əfəndinin evi tikiləndə Elşən qardaşı aylarla, 6 aylarla İnşallah orada həm fiziki, həm də maddi köməkçi edəcək, o cümlədən də sakidə. Mə, oğlunu və mə, açıqlaması ilə edəmişsiniz. Allah milyon qat əvəzini versin. Allah canınızı sağ olsun. Allah böyük ailəmizi qorusun. Təşəkkürlər. Allah ruhlarını başlarından təşəkkürlər. Dünyada olmayan suabı sən görürsən. Təşəkkür. Allah o suabı sən balalarının üstünə yapsın. Uçolu götür, Arif, uçolu götür qazanalım. Allah nə qədər belə gəlib işləsək də sənin yanı... Sağ ol, Allah razı olsun. Azdır, valla azdır. Allah köməyiniz olsun. Daha Allah bu əziyyət hələ azdır. Təşəkkür, Arif. 2 qat, 5 qat yaq olmalı. Tərəfə getməyək, nə olar, Arif? Yox, mən tərəfə getməyək, özümdən çıxan deyirəm, özümə gələm. Hə, bax, uşaqlarımız da buradan qırağa yığırıq. Arif, sağ lazımdırsa apar. Yox, nə, aparım. O havası saxlayarıq ya buralarda hazırsa. Uuu, ə, təndə... Ə, dəndən, ə, uuu, ə, sakitdir. Zeynəf hala baxar çəkişir, biz döyər. Bəs Gədəbəli qardaş təndir alır bizə. Bax. Bəbə, o şaxın nəyindən evet. İşlədəcək? Hə, hə, pis yox. Qəşək. Təndir almalı yemək, bağdan bir dəndə qəşək təndir. Gədəbəli qardaşımın deyib ki... Yox, qoy çıxırsa çıxsın da, əgər çıxartmaq mümkünatı varsa. Arif, sən zənə, əfəndi. Nə qədər imkan varsa, götürməyə imkan varsa götür, qalmasın da çəpərin dalında. Şaxdır da lazım olacaq. Təndirimizə lazım olacaq. Bacardığınız qədər götürün, bacardığınız qədər. Hə, sakit də maşallah, əzizlərim. Gözəl sənətkardır, Allah canını sağ eləsin. Hə, sakit bura yəqin ehtiyac deyildi, yəni dəymir şax şax. Yox, elə deyə buradan bir apara. Və içsən bura qədər şey elə. Bax, ağadın burasına qədər belə aparaq. Hə, buradan böyük yəyəcək. Hə, bax, bu vəcdə yer, əzlər. Bax, valla, qonşum da baxırıq. Allah sağını sağ eləsin. Bax, 40 il, 50 ildir. Bax, yararsız vəziyyətdədir. Qazadan üstündən burax, bastıraq. Üzümümüz də əhmişdən bura bu ağaç çox gövdəli ağaçdır. Qoy elə bunun dibində olsun. Bax, yaşıllığa baxıq, kadra baxıq, çəkilişə baxıq. Kartoşkamızın da divi qazılacaq. 3 gün dünyamın üstündə işləyənə qədər, gələnə qədər. 3 gün bekarçılıqdır, hörmətli izləyicilər. 3 gün. Baya danışmışam, bildirib ki, 3 gündən sonra hörgü hörmək olar. Mən də bu 3 gün ərzində kartoşkamızın dibini qazım, doldurum, hasarımızı çəkək, aradan çıxsın. Bax, gözəlliyə baxayım. Maşallah, maşallah, maşallah. Hə, ağaçlarımızı da əhəliyəcəm qəşək. Gözəl bir görüntü. Bəh, sumalarımız da qaynayır. Bu, Arif əfəndinin gəlişinədir. Bunun hamısı sırf Arif əfəndimizin gəlişinədir. Şəki halvası, şiqalatı, süzniyyatı, semeşqası, xurması,
Gəlin əzizlərim, gəlin, gəlin Samavar çayına. Sizə qurban olum. Gəlin Samavar çayına. Mobilin özlə bugünkü söhbətdə var. Əziz dostlar, mobili özlə bu söhbətlərdə var. Necəsən mobili? Yaxşıyam, sağ ol. Mobili görsənmirsən, yaman seyrək-seyrək görsənirsən. Sezondur da, yəqin. İşlər getmir, hə. Eşdim soğan vırsan Moskviya. Hə. Fitsuti bazarına vırsan. Hə. Ağdam uşaqlar səndən götürür soğanı. Hə. Ha, neçədir indi mobili? 1 manat 20 qəpik. Meşoğu yoxsa kiloyu? Kiloyu. Ay, sən ona görə mobili olmasan da, ha. 1 manat indidən soğanın kilosunu 1 manat 20 qəpiyə satır mobili. Bəh, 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 bəh. Yazın gözəl günü. Həyat baca. Bax, əzlərim. Quran haqqı, ürəyimdən keçən çox şeylər var, ey. Bax, baba, kəhli bacımızın evini, həyatını bax, belə gözəlləşdirmək fikir. Gəl, əfəndim, gəl. Hazırdır. Əlini yumaq istəyən. Hə, dedin ki, orada yürün, gəl. Sənə verənə şükür, ey, Arif əfəndi. Sənə verənə şükür, Arif əfəndi. Mən deyirdim ki, Arif əfəndini haramsa yandıracaq. Bəli, əzizlərim. Arif əfəndi axır ki, od çıxartdı burdan. Baxın, gördüyünüz kimi səfərimizə od düşüb hal-hazırda. Molla Əhlimanın yanğın söndürənlərinə zəh vurmuşam. Bildirib ki, bir həftəlik istirahətə gedibdilər. Bir həftədən sonra yəni gələcəklər. Qeydiyyətə almışam. Hə, əziz dostlar, yanğına nəzarətə götürdük, yanğını söndürdük, biraz əziyyət çəkdik, amma yanğını necə deyərlər? Yəni, elə bir yerdə tikilmişsiniz, elə bir yerdə yuva salmışsınız ki, hər tərəf böyükkən kolundan ibarət, çək sən Allah bu ətrafını son. Hər tərəf böyükkən kolu, sanki elə bir Çinqula meşəsində bir dənə bir adam, Allah hamd olsun, yolu yox, irizi yox. Gəlirsən də, baxırsan da, ürəyin ağlayır, qəlbin sızıldayır. Valla bacım, mən neyinim, basısı qallam, Allah qallam, çarəsiz vəziyyət, amma içim qan ağlayır. 10 gündən, 20 gündən sonra burada ilanların nə hökum oynadığını gözümün önünə gətirirəm. İlan dolu. Üstünüzdən o izək keçəcək, bu izək. Alalıyır, çəri tökülür ilan. Alalıyır evin içini. El olub burada qonşu var, ağdamlıdır. O gəlib ilanın balasını, özünü öldürür, lafıqqa ilə. Hər tərəf ilan. Buralarda bu kətdə zikəsətdə 10 minə, 15 minə dələ bax, belə bir balaca bir daxma ev satan yoxdur. Elə yox, elə bir daşdan bir otaq olsun, amma ev olsun, kürsülü bir ev, balaca olsun həyatı, bir 10 minə, 15 minə. Var, belə deyib, var, boşdur. Bilmirəm, amma səhər səhər. Mənə həyat heç, həmişə ağladı, heç güldüm. Balların ikisi də xəstə, biri belə gözdən əriyə, gözünün biri görür, biri də onkoloji ağır xəstə. Baxır, şansın, oğul boynum küçük, çarəsiz durumda, ana çarəsiz durumda. Evdə onkoloji xəstə olmaq, ximiya köçürmək nə deməkdir? Bunu biz başımıza gəlib görürük də, şöhrədə. Nələr əziyyət çəkirik. Ələxusda bu şəraitdə, bu vəziyyətdə. Valla, deyirəm. 10 gündən sonra hava isinən kimi burada burada olmayan ilan, olmayan burada həşərat olmayıdı. Bir ev ki, bir evə ki ayaqqabı ilə girilir. Allahın bir palazımız da yoxdur ki, bunu yuvarlasın. Palazı hələ qoyarsan, palazı da. Yuvarlasın, çıxardıq, onu qoyarsan, yoxdur valla. Nətər qızdırırsınız, belə dəhşətli dərəcədə, buranı nətər qızdırırsınız? Nətər qızdırırsınız?
bir müsəni nə ağlasa da qalar birəsən. Nə var in gözlərində burada? Allah. Belə ki, ölüm ayaqlarının altında. Allah özü köməyən olur. Sən həmişə hamıya kömək eləmsən. Və o uşağım ən ağır xəstədir. Onunla dedim, dedi ki, yox, yana, mən gedirəm. Gedib sat soğan qurmağa, yükə. Deməli, bu qışı buradan qalmışsınız. Maraqlıdır, qurma. Qışı burada qalmışsınız. Ayə, nə bilirəm, biz burada Allah-Allaha, İraq insanlıqdanız, iti bağlasan, heyvan burada dayanır. Bir heyvan dayanmaz burada, sözün düzünə. Bu boşda qapı arasında, bax, çəkilsən Allah oranı çək. Bu nədir? Xala deyindir, malı deyindir, heç nəyə yox. Heç nəyə də yoxdur. Çörək qazanındır. Bu hə. Sözün olma Allah. Bizim yaşadığımız yaşayışdır. Sizin bilirsiniz, neç nə işləmir? Yağın, bə qəndin, bir soğun, nə anı qıb tutar? Valla yoxumdur, insan. Açsız qalırsız bir yığınlıqda. Quru çayında yoxdur. Xeyr, deyir, dibində bir damcı var. O, demirəm, Allah kimi xəstədir. O, bu səhədə bir şey gedir, deyir, onun dibində bir damcı, deyir, bir damcı. Deyir, bir damcı. Ya, bu nədir bu, kütüphalar, bir səhəyə qədər qalırlar, bunlar o. Bunlar kanisterlərdir, nə bilim, oradan... Bunlar yığımsız bura. Baksa 100 maaf borcum var, andırsın Allah'a. Ağzına geldi, çıktı. Bunlar nedir bu? Falı, paltar ne? Falı, falı, elimizin paltarı var, şimdi yığmışam bunu. İşte vallahi ne bileyim. Sanki sadece olarak felaket. Anında olsun Allah, bir böyük bir fəlakətdir. Böyük bir fəlakətdir. Elşən nə deyilsin, Elşən nə qərar versin, qız? İzləzəyimiz görək. Yazın da, yazın görək, nə qar boğular. Ay, bebe, valla. Dərdiniz ağırdı. Evinizdən xəstəniz. Həmi yoldaşın belə, özüm belə, şərait yox, torpaq adınıza deyil. Mən yaydan yeyəşdim. Dəyişətdir. İşim yoxdur indi. Yaydan yeyəşdim. Ürəyəm ağrıdı. Çaş deyik ki, bu videonu çəkməzdim. Hiç sonra gəlməzdim. Sizə qurban. Şamaxılı turağının vəsaitindən 50 manatlıq. Ərzaqdır. Gələnin də, gətirənin də. Zabit qardaşın pulu ilə ətdi. Çörək yetkisin də getdi. Bura üçün gətdi, dördün gətdi, altısın gətdi. Çörəyə çox elə. Mən bacım canına durdum, bir dənə alığa yedirəm, ariyə edəm. Bu da torpaq, böyükkənin kolu. O yüzdən böyükkən, bu yüzdən böyükkən. Dəyişət, dəyişət, faciət. Dəyişət. Ora çıxış var, ora yola çıxış. Yox, yox. Yox, deyə Allah sağa, hər tərəfdən elə bir kərəmət basır, bir hər tərəfdən. Bir tərəfdən mənim də qüvvəm yoxdur. Terapiya yoxdur. Açıq qüvvəm də yoxdur ki, bir əkin əkən, bir piçin yoxdur. Heç nə yoxdur, heç. Xəstə daşıyıram, ancaq canınıza salam. Mən Bakıya xəstə Allah daşıyıram. Allah uzaq eləsin. Allah heç kimə göstərməsin. Xərçiyə xəstəlik deyil, belə xəstəlikdir. Allah heç kimə göstərməsin. Heç kimə göstərməsin. Heç kimə göstərməsin. Nə də qabın, tüyğumu, cüzəmi satıb uşağımı həkim aparmışam ki, ölməsin. And olsun Allah. Vay, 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 vay. O da Allah əpənə. 6 dənə ximiyə ilə belə deyir, yandırız və şuadır. 6 dənə şuadır. Əsr fəlakətdir. Fəlakətdir. 21-ci əsrdə. Dəyişətin, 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 dəyişətin. Rəsmiyyə bir neçə şəraiti bundan yaxşıydı. Hə, yox, rəsmiyyə ayrı. Rəsmiyyədlə, maşallah, hamı sap sağlam. Hamı sap sağlam. Bir evdə 2 dənə xəstə olmaq nə demək? 3 xəstə var, ey. 3 xəstə, 4 xəstə. Elə valla ya əri də xəstədir, yazıq özü də, uşaqlar da. Gözüm obsa deyəğimda belə yara var. Ah, belə keçən ralığa getdim, gücdən əmələ gəldim. Bir dənə qoxum əqrəbə. Xeyr, xeyr. Adam gəldi. Gəlmişsə
desem yolda bir fayda. Allah bizənə yalvaraq Allah. O birilərinə açdığı qapını bu aliyə daşısın. Ya Rəbbim, yalvarırım sənə, qurban olum. Heç kimi çarəsiz vəziyyətdə qoyma. Allah, heç kimi bu vəziyyətə salma. Allah. Əziyyət çəkirəmsən. Qurban olum, ay Allah, nə olar. Allahım sənə şümür olsun. Ya Rəbbim, nə olar. Bu aliyə öz dərgahından ruzi ayır, pay ayır. Allah, ürək ağrısıdır. Baxmaq da olmur, danışmaq da olmur. İzləmək də olmur, ya Rəsulallah. Özün öz dərgahından ailə üçün. Dedim ki, balaca oğluma, yazı bu danası ölmüş, deyir, gedir, fəhləliyə gedir. Dedim, getmə, qaqa. Dedi ki, yox ana, nətər getməyir. O xəstəliklə gedir, yürür. 5-10 manat o da. Sakitin evi kimi bir dənə ev, bir qısına bir otaq düşmək var. Vallahi billahi, 15 min manatla. Allahın qızıllı quranı. Ölüm sənin ayağının altında. Bir maşın daşı alıb, 900 manata bir maşın daşı alıb. Quran haqqı deyilmək olar, Allah haqqı olar, 15 min manatdan bu ailənin həyatını dəyişmək olar. Qismən, indi xəstəliyini sağaqla bilməz etdə, heç olmasa bir şəraitlərin, 4 dəfərin şəraitinə, belə yaşayış, belə dünya olar. Burada qaşqınlar var, yeri gəlsə, laf gələ də bilər, danışa dünya, da bilər. Dünya, ədalətən buyurmuş. 7 dənə ilanı keçənir bu vaxtı, balalı çərə tökülü, çərdə öldürdük. Milimetrin altında yatır, and olsun Allah'a, yorganın döşeyin arasında yatır. Köməyim de yok, tesardan. Allah senin köməyin olsun, hamıya köməyirəm sən, el atmışsan. Allah fəryadan açıqsın, boğuşdu yəsi ki, balanı saxlasın. Maa yardım eləyənlərində, sənin də, Allah canınıza deyə, uruzunuz bol olsun. Allah ömrün uzun eləsin. Sən mənim Allah haqqı qazım yıxışı, vand olsun Allah'a. Bax, neçə dəfə oğlan var burada, deyib demişəm, yoxumdur. Onu verə bilmirəm, vand olsun Allah'a. Yaxşı, bir qadan alam. Qaldıqsa bir şey, həqiqətən pis olam. Dəyişətlərizdə gəl. Allah sənə pis eləməsin. Görək bu tamaşaçılarımız, bu yaxşı insanlarımız, bu çəkilişə baxan oğlanlarımız, qardaşlarımız, bacılarımız nə deyir? Sizin haqqınızda nə düşünürlər? Nə fikirə gəlirlər, əzizlərim, bir fikirə gəlin, bu ailəyə nəsə eləmək vacibin vacibidir, amma nəsə düşünəyin də, xayiş edirəm. Nəsə bir qərara gələyin, neyin, niyə qoyalım ki, bu vəziyyətdə qalsın. Allah haqqım, sən mənim uşağım həkimə yetməlidir, Bakının xəstə, oradan həkimizə qurum yoxdur, çaparım, and olsun Allaha. Nə qədər qurum var? Vallahi mənim 3-400 manat verir. 400 manat? Bəli, həkimə gedirəm, gəlirəm. Onun baxışları keçir, də aparatlardan keçir, xəstəlik. Bu 400 manat lazımdır uşağın xəstəliyi. Bəli, bəli. Allah sən özün kürmək ol, ya Rəsulallah. Özün kürmək ol, ayəmdir. Aləmlərin Rəbbi sən özün bu aliyyə bir qapı aç. Ya Rəsulallah, ya Allah, sənə qoruşdur. Oğlunun ölmüş yazın 24 yaşı var. Gözünün birinin heç işığı yox. Bir dənə işığından hərrəm. Allah verən dərddir. Də Allah İraq qulağı, İraq buna baxan insanlardan. Allah dərddir. Mahir tərəfli verib geçək. Ərbilə, Alkaş. Bağlar da xəstə. Ay, dədə. Allah ağır getməsin, belə elə öz talihimə pis olam, deyirəm, Allah belə talihin yenilmiş kimi yazıb. Deyirlər, şükür olma, demə, iki oğlum var. Deyirəm, Allah verib iki oğlu demirəm, amma ikisində xəstə verir. Şükür deyirəm. Allah əfəni, öbür oğlum, mən onu demirəm, bunun... Gözüm, o birisi ilə qala məlum deyir ki, belə ən ağır xəstədir. Onunla bax, səhər-səhər and olsun Allaha getdik ki. Mən razı olmuram, ona gediş deməyənə ki, xəstə uşaqdan. Özü cavan oğlan, 21 yaşın içində, onun nə yaşı var ki? Bundan ücret alın, xəstəyir.
Vay dədə mənə var. Birdən həmən həm xəstə uşaq and olsun bu oruçluğa. Atamın anamı görək, deyir ki, ölmək istəyirəm. Deyirəm, niyə deyirəm, bu yaşı açdı deyir. Niyə yatmağa yer tapdırıq, oturmağa yer tapdırıq. Yaz iş yok. Birazdan pamuk var. Deyir, buralarda sahə yeri var. Deyir, məhləmizdir. Burada yeviş deyirik. Bunun iş yoktur. Dərdinə qurban olur. Yaralı ürəyinə qurban olur. Mən öldüm Allah. Özümü çox pis hiss edirəm. Bizi bağışla, biz gedək. Qurban olun, bağışla. 400-500 manatda nəticə kömək eləyəcəm. Köməkləyirəm, heç olmasa balavın həkimini apar.